Salam əziz izləyicilər. Bu gün sizinlə çox ləzzətli tortlardan olan Spartak tortunun hazırlanması qaydasını bölüşəcəyəm. Gəlin işimizə başlayaq. Biz ilk öncə krem üçün otaq temperaturunda olan kərə yağını əvvəlcə mikserin asta xodunda, daha sonra isə yüksək xodunda kremin rəngi tamamilə açılana qədər çalarıq. Daha sonra isə bir paket qatlaşdırılmış südü az az əlavə edərək yağ və şokoladka qarışımımızı krem halı alana qədər yaxşıca çalırıq. Gördüyünüz kimi bu şəkildə. Daha sonra isə bir paket vanili əlavə edib təkrar qarışdırırıq. Və artıq bizim kremimiz hazırdır. Kremimizi bəkməsi üçün soyuducuya qoyuruq. Və orada gözlədirik biz tortumuzun xəmiri üçün kərə yağı, kakao, şəkər tozu və 2 qaşıq balı əlavə edirik və tamamilə əriyənə qədər ərzaqlarımızı qarışdırırıq. Videonun açıqlamalar qismində ərzaqların miqdarını qeyd edəcəm. Artıq bizim kakaolu qarışımımız hazırdır. Daha sonra isə biz bir stəkana qatığa bir dolu çay qaşığı sodanı əlavə edib yaxşıca qarışdırırıq və köpük-köpük olana qədər bu şəkildə Həcmi iki dəfə artsın deyə kənarda gözlədirik qatğımızı. Daha sonra isə 5 ədəd yumurtaya bir çimdik duz əlavə edib yumurtalarımız köpük köpük olub, rəngi dəyişənə qədər yumurtamızı çəlaraq. Gördünüz kimi rəngi ağardı və yumurtamıza kakaolu qarışımımızı 2 və ya 3 dəfəyə əlavə edib tamamilə kakao qarışığımuzı yumurtamıza yediririk. 2-3 dəfə ona görə əlavə edirik ki, heç bir topaq qalmasın və homojen bir şəkil alsın. Gördüyünüz kimi bu şəkildə yediririk. Daha sonra isə sodalı qatğımızı əlavə edib təkrar qarışdırırıq. Bu şəkildə qarışdırdıqdan sonra bir paket vanili əlavə edirik və təkrar qarışdırırıq. Daha sonra isə unumuzu əlavə edib bir qaşıq yardımı ilə yediririk, heç bir topaq qalmamaq şərti ilə. Artıq bizim xəmirimiz hazırdır və biz xəmirimizi əvvəlcədən kərə yağı ilə yağladığımız soba qabına əlavə edib hər tərəfinə gələcək şəkildə yayırıq və 180 dərəcəli sobada alt üst ayarda 20 dəqiqə bişiririk. Üstünün glazuru üçün süd, şəkər tozu, kakao nişasta və un əlavə edib glazurumuz qatılaşana qədər sobada taya mədan qarışdıraraq bişiririk. Bu şəkildə sobadan götürdüyümüz glazurumuza Damla şadalat və kərə yağını əlavə edirik. Ara ara qarışdıraraq soyuyana qədər bu şəkildə qlazurumuzu hazır edirik. Biz bişirdiyimiz xəmrimizi 2 və ya 3 hissəyə ayırıb aralarını kremləyirik. Kənarlarından qalan Aməli isə tortumuzun kənarlarını üydərək bu şəkildə yapışdırırıq və tortumuzu bir gecə soyuducuda saxlayırıq. Artıq bizim tortumuz hazırdır. Hər kəsə nuş olsun. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Gələn reseptlərdə görüşənə qədər.